hərbi çağırış və hərbi mükəlləfiyyətlə əlaqədar olaraq biz bəlkə də qanunlarımıza bir baxmalıyıq. Bilirsiniz ki, 2-ci Vətən müharibəsi də göstərdi ki, çağırışla yanaşı olaraq 2-ci Vətən müharibəsində ən çox bu qələbənin əldə olunmasında ən aktiv düzdür, mən heç kəsin haqqına girmək istəmirəm. Ən çox müqavilə ilə fəaliyyət göstərən bizim əsgərlərimiz oldu, hansı ki müqavilə ilə xidmət göstərən oldu. Bu da təbiidir ki, bunların kifayət qədər təcrübəsi var. Kifayət qədər xidmət göstərirlər. Bilirsiniz, dünyada indi artıq bütün standartlar hərbidə NATO standartlarına uyğunlaşır. Yəni, hərbi çağırış əsasında forma artıq ikinci mərhəliyə keçir. Mən hesab edirəm ki, düzdür, bizdə müəyyən faiz var müqavilə əsasında qulluq göstərirlər, lakin bu müqavilə əsasında olan qulluğu daha da artırmalıyıq. Bunun səbəbləri də var, çox genişdir səbəblər. Səbəblərin biri ondan ibarətdir ki, indi texnikanı öyrənilməsi proses var. Çox bağlı texnikalar var. Götürək ki, keçmiş Rusiyadan və başqa ölkələrdən olan texnikanın birinin öyrənilməsinə 6 ay müddət tələb olunurdusa, indi NATO standartlarında olan silahların öyrənilməsinə 9-12 ay sərf olunur. Və bizdə də hərbi xidmətin müddəti 12 ay və yaxud da il yarımdır. Və bu müddət ərzində əgər bir şəxs öyrənirsə, bunu yekunlaşdıranda artıq bu qulluğun başa çatdırmış olur. Ona görə də bu insanların müqavilə əsasında xidmət göstərməsi daha tədqirə layiqdir ki, həm raket texnikasıdır, həm elə quru qoşunlarına daxil olan silahlardır, artilleriya qurğularıdır. Bugün Türkiyədə və dünyanın başqa-başqa yerlərində istehsal olunur. Bugün biz Ukrayna-Rusiya müharibəsində baxanda görürük 9 aydan az öyrətmələr Ukraynadan olanları tutalım ki, NATO standartlarına uyğunlaşdırmaq üçün. Və hesab edirəm ki, biz artıq bu mərhəliyə başlamalıyıq və bu mərhələni biz gözləməməliyik. Paralel olaraq, hərbi çağırışın əsasları ilə yanaşı, yəni həqiqə hərbi xidmətdə çağırmaqla yanaşı, o hərbi xidmətdə müqavilə ilə xidmət göstərilərinin dərəcəsini artırmalıyıq. Və cənab prezidentin tapşırığı ilə hərbi xidmətdə xidməti sahənin tamamilə mülkü vətəndaşlara verilməsi ilə nə qədər problemlər aradan qalxdı, nə qədər əsgərlərin problemləri aradan qalxdı. Və hesab edirəm, bu müqavilə əsasında da olmalıdır.